Kiçik meyvənin böyük faydaları nələrdir? Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Tinkan çox zaman kumquat da adlandırılır. Vətəni Cənub-Şərqi Çin və Hind Çinidir. Ölçüsünə görə sitrus meyvələrinin ən xırda meyvəsidir. Portakala oxşayır, lakin diametri 2-3 cm, uzunluğu isə 2,5-2,4 cm-dir. Bu meyvənin kütləsi 12-15 qram olur. Forması yumru və ya ovaldır. Qabığı nazik, narıncı və ya qırmızı narıncıdır. Ətirli, şirin və xoşa gələn dadlıdır. Dadına görə portakalı xatırladır. Ən çox yayılmış sortlarından maqami və meyva göstərilə bilər. Bu meyvənin maraqlı xüsusiyyəti ondan ibarətdir ki, onu qabıqlı yemək olar. Tinkanın qabığı da çox faydalıdır. Tinkan immun sistemini möhkəmləndirir, orqanizmin infeksiyalara və mikroblara qarşı davamlılığını artırır, göbələk əleyhinə təsirə malikdir. Tinkan soyuqdəymə, öskürək, respirator infeksiyaları zamanı təbii müalicəvi vasitə kimi istifadə oluna bilər. Tinkan həzm sistemində də müsbət təsir edir, mübadilə prosesləri normallaşdırır, mədə şirəsinin ifrazını artırır, mədə bağırsaq sistemində yaşayan zərərli mikroorqanizmləri məhv edir. Tinkan az kalori meyvədir. Bundan əlavə, tinkan orqanizmə artıq kaloriləri yandırmağa kömək edir. Tinkan sinir sistemi üçün olduqca xeyirlidir. Tinkan depressiyalar, nevrozlar, xroniki yorğunluq sindromu zamanı istifadə oluna bilər. Bu meyvə sinir sisteminə sakitləşdirici təsir edir, gərginliyi azaldır, stresdən çıxmağa kömək edir. Şərqdə tinkanın faydaları çox yüksək qiymətləndirilir. Tinkanı dahilərin qidası adlandırırlar ki, bu meyvə beynin fəaliyyətinə çox müsbət təsir edir. Şərq təbibləri əqli fəaliyyəti ilə məşğul olanlara hər gün 2-3 tinkanı yeməyə tövsiyə edirlər. Tinkanın digər faydalı xüsusiyyəti orqanizmdə pis xolesterinin səviyyəsini azaltmaqdan ibarətdir. Ümumilikdə, tinkan insanın ürək damar sisteminə çox müsbət təsir edir. Ürək və damar xəstəliklərinin profilaktik vasitəsi sayılır. Bu kiçik meyvənin böyük faydaları o qədər çoxdur ki, mövsümündə bu meyvədən bol-bol istifadə etmək lazımdır. Dəyərli izləyicilər, bizə dəstək üçün videonu bəyənib, like etməyi, abunə olaraq şərhlərdə nəticəsini yazmağı unutmayın. Özünüzə yaxşı baxın, növbəti videolarımızdan görüşənə dək, Allah amanında.